Və yeni Rusiya Federasiyası hökuməti Çar Rusiyası vaxtı məzlum xalqlar deyilən xalqları, o cümlədən türk müsəlman xalqlarını öz tərəfinə çəkmək üçün iki sənəd elan elədi. Bu sənədin biri xalqların hüquq bəyannaması adlanırdı, biri də Rusiya və Şərqi müsəlman zəhmətçilərinə müraciət edir. Hər iki sənəddə göstərilirdi ki, keçmişdə Çar Rusiyası zamanı istismar olunan, əsarətdə saxlanılan bütün xalqlar, o cümlədən müsəlman xalqları öz müqəddəratlarını müstəqil dövlət təşkil edənə qədər təyin etmək hüququ vardır. Və Rusiya hakimiyyəti də bu təyinatı, bu hüququ tanıyır. Əlbəttə bu, bundan hələ əvvəllər, 20-ci əsrin əvvəllərindən Azərbaycanın istiqlalı uğrunda gərgin mübarizə aparan Məhəmməd Əmin Rəsulzadə, Əli bəy Hüseynzadə, Əhməd bəy Adayev, Əlbərdən bəy Topçubaşov, Fətəli xan Foyski, Nəsib bəy Hüseynbəy və başqa Azərbaycanın İctimai-siyasi xadimləri Azərbaycanın istiqlalı arzuları ilə yaşadılar, bu yöndə iş aparırdılar. Və belə bir məqamda Rusiya hakimiyyətinin bu müqəddəratı təyin etmək hüququnu tanımaq haqqında bəyanatı bu ideyaları daha da canlandırır. Özə tək Azərbaycanda yox, bütün Rusiya ərazisində, o cümlədən Gürcüstanda da, Ermənistanda da, Cənubi Qafqazda. Və nəticədə, bundan başqa deyim ki, həm də yeni bu Sovet hökuməti Çar Rusiyasının qoşunlarına etimad göstərmək mümkün deyil deyə ordunu tərxis eləməyə başladı. Yəni, o zaman Zəlfqaziyada, Cənubi Qafqazda və Azərbaycanda yerləşən Rus hərbi hissələrini tərxis edib Azərbaycandan və Zəlfqaziyadan ümumiyyətlə çıxarmağa başladı. O, bütün bu şərait imkan verdi ki, ilk dəfə 17-ci ilin hələ deməli noyabrın 15-də Zəlfqaziya hökuməti, o zaman belə alınır, xüsusi Zəlfqaziya komissarlığı yarandı. Azərbaycanın da 4-5 nəfər nümayəndəsi o hökumətə daxil oldu. Sonra Zəlfqaziya parlamenti yarandı. Ona tarixdə Zəlfqaziya seymi deyilir. Fevral ayının 10-da yaradıldı. Həmin Zəlfqaziya seyminə də 40-dən artıq Azərbaycanın ictimai siyasi xadimləri daxil oldu. Özü də o zaman Azərlardan və başqa Qafqaz müsəlman xalqlarından olan bəzi nümayəndələr də Azərbaycan müsəlman fraksiyasına daxil olmuşlar. 44 nəfər cəmi nümayəndə var idi. Bax, bu proses getdikcə dərinləşdi və tezliklə aprel ayının 22-sində Zəlfqaziya seymi ayrıca Zəlfqaziyanın Rusiyadan ayrılması və Zəlfqaziya Federativ Respublika yaradılması haqqında qərar qəbul edildi. Az sonra Zəlfqaziya seymi özünü bıraxdı, yəni parlament özünü bıraxdı Gürcüstan, yəni Mayın 26-sında. Gürcüstan özünü müstəqil Respublika qaranlıqdır. Belə bir şəraitdə Azərbaycanın o mübariz, mütəfəkkir ziyalıları, siyasətçiləri müvəqqəti Milli Şura təsir may ayının 27-sində müvəqqəti Milli Şura təşkil elədilər. Məhəmməd Əmin Rəsulzadə onun sədri seçildi və mayın 28-sində 26 nəfərin iştirakı ilə 6 bənddən ibarət istiqlal bəyannaməsi qəbul olundu. Və bu istiqlal bəyannaməsində
Cənub və Şərqi Zaqafqaziyanı da Azərbaycan Cümhuriyyətinin yaradıldığı elan olundu. Əlbəttə, bu son dərəcə böyük bir qələbə idi. Azərbaycan xalqının arzuladığı, onun böyük mütəfəkkir insanlarının daim təbliğ etdiyi, həyata keçirmək istədiyi arzu nəhayət baş tutdu. Bu böyük xalqımızın qələbəsi idi. Ancaq zaman çətin zaman idi. Çox gərgin mübarizələr gedirdi. Həm ölkə daxilində, həm ölkə xaricində Azərbaycan Cümhuriyyətinin fəaliyyətinə baskılar var idi, təfkirlər var idi. Onun fəaliyyətini məhdudlaşdırmaya və ümumiyyətlə mani olmaq istəyən qüvvələr var idi. Elə bir gərgin zamanda Azərbaycan Xalq Cümhuriyyəti hakimiyyəti, hökuməti çox əzimkarlıqla öz fəaliyyətini davam etdirirdi, mübarizəsini qururdu. Və bu işdə, deyəm ki, qardaş Türkiyə və Nuri Paşa başda olmaqla Qafqaz İslam Ordusu da Azərbaycan Cümhuriyyətinin möhkəmlənməsi və Azərbaycan xalqının tam azad bir ölkədə yaşamasını təmin eləmək üçün Azərbaycana gəldi və Azərbaycanın xalq qoşun hissələri ilə birlikdə onlar əvvəlcə Gəncəni iyun ayında azad elədi. Bundan sonra Azərbaycan hökuməti Gəncəyə köçdü və bir az sonra Bakı məhz Qurban bayramı günü Ənvər Paşa öz qardaşı Nuri Paşaya xəbər göndərmişdi ki, Qurban bayramı günü münasibəti ilə mütləq Bakı azad olmalıdır. Sentyabrın 15-i Qurban bayramı günü idi və həmin günü Bakı azad edildi. Azərbaycan hökuməti öz paytaxtına Bakıya köçdü. Yenə deyirəm, bunlar hamısı çox çətin mübarizənin nəticəsində əldə edilirdi. Bu yolda çoxlu qurbanlar verdi Azərbaycan xalqı, o cümlədən Türk ordusunun qəhrəman əskərləri şəhid oldular. Və ancaq mübarizə çətin, gərgin olsa da əzimkarlıqla, qətiyyətlə, qəhrəmancasına davam edirdi. Sonra beynəlxalq sazişə görə Türk qoşunları Azərbaycanı tərk etməli oldu. İndi General Thompson'un, İngiliz generalı Thompson'un başçılığı ilə noyabrın 17-sində Bakıya İngiliz qoşunları gəldi və Thompson özünü Bakı qubernatoru, general qubernatoru elan elədi. Yəni, eyni zamanda həm Cumhuriyyət hökuməti fəaliyyət göstərirdi, həm də bu yəndən də İngilislər Bakıda ağırlıq eləməyə çalışırdılar. Çox gərgin bir vəziyyət idi. Belə bir şəraitdə, dekabrın 7-sində Azərbaycan Cumhuriyyətinin rəhbərləri imkan tapdı, ilk dəfə geniş miqyasda bütün siyasi qüvvələrin iştirakı ilə Azərbaycan parlamentini yaratdı. Azərbaycan parlamenti dekabrın 7-sində təntənəli şəkildə açıldı və onun da sədri çox böyük siyasi xadim, görkəmli hüquqşünas Əlmərdan bəy Topçubaşov seçildi. Bundan sonra yeni hökumət yarandı. Hökumət də ilk dəfə olaraq həm də hərbi nazir təyin olundu. Səməd bəy, böyük sərkərdə Səməd bəy, general Səməd bəy Mehmandarovun başçılığı ilə hərbi nazirlik yaradıldı. Amma onu deyim ki, biləsiniz, və çətinlik olub, çox gərgin işlədi. Hərbi nazirliyin yaranmasına İngiliz komandanlığı Thompson, şəxsən General Thompson icazə vermədi. Dedi ki, bu hərbi nazirlik Bakıda yox, getsin Gəncədə otursun, orada fəaliyyət göstərsin. Onda görün, Səməd bəy Mehmandarov kim idi? Səməd bəy Mehmandarov gedib General Thompson ilə görüşdü.
və o müharibə, birinci dünya müharibəsi cəhələrində yüksək sərkərdəlik məharətinə görə bir müttəfiq dövlət kimi İngiltərənin, Böyük Britaniyanın ən yüksək ordenlərini almışdı. Səməd bəy Meymandarov Thompsonla görüşəndə o ordenləri ona qaytardı ki, mən Azərbaycanın müstəqil dövlət yaratmaq imkanlarını məhdudlaşdırmaq istəyən, ona imkan verməyən, onun hərbi nazirinin öz paytaxtında oturmasına imkan verməyən belə bir ölkənin ordenlərini öz sinəmdə daşıya bilmərəm. Qaytardı ona. Və bundan sonra İngiliz general qubernatorluğu Thompson razılaşdı Mehmandarovla. Bir növ təslim oldu. Və o təəccüb elədi ki, Mehmandarov nə qədər böyük İngiliz yüksək ordenləri ilə təltif olunmuşmuş. Bilmirdi. Biləndən sonra çox məmnun qaldı. Və icazə verdi ki, burada hərbi nazirliyi öz fəaliyyətinə başlasın. Bunları mən nə üçün deyirəm? Biləsiniz ki, bu çox sakit, belə uğurlu proses etmir. Çox çətin proses idi. Və bundan sonra ermənilər Abqvardiyaçı general Denikinin Dağıstana hücumu ilə bağlı, Dağıstanı işgal etməsi ilə bağlı Azərbaycana qarşı təxribatlarını genişləndirdilər. Ümumiyyətlə, bütün tarix boyu bu ermənilərin, sonra yaranmış Ermənistanın, Azərbaycan xalqının istiqlalına, Azərbaycan müstəqil dövlətinin yaranması, inkişafına mani olmaq üçün 100 cürə fitnəkarlığa əl atıblar. Həmin vaxtlarda da Ermənistan Zəngəzirə qoşun çıxartdı, Zəngəzirə ələ keçirməyə çalışdı. Ancaq onda hələ yeni yaranmaqda olan Azərbaycan ordu hissələri Həbib bəy Səlimovun rəhbərliyi altında Zəngəzurda ermənilərə böyük zərbə vurdu, onları darmadağın elədi, onların təslim olmasına nail oldu. Biraz sonra artıq Rusiyada Azərbaycana qarşı iddialar qaldırırdı, Azərbaycanın istiqlalını tanımaq istəmirdi və Azərbaycanı Abqvardiyaçı general Denikinə qarşı müharibəyə cəlb etmək bəhanəsi ilə Azərbaycana təzyiqlər göstərirdi. Bu Azərbaycan hökuməti də izah edirdi ki, o sizin daxili işidir, o Rusiyanın daxili işidir, bizi bura qatmır. Amma onlar məcbur edirdi ki, yox, siz də Denikinə qarşı vuruşmalısınız. Bu tərəfdən də erməniləri örgədirdilər ki, Azərbaycana qarşı təxribatlarını aparsın. Ona görə belə bir vəziyyətdə ermənilər daha ciddi bir xəyanata əl attılar. Onlar hiss edirdilər ki, Denikin təhlükəsi güclüdür. Və bir məqamı da deyim, deməli hələ 19-cu ilin iyunun 16-sında Denikin təhlükəsinə qarşı Azərbaycanla Gürcüstan arasında hərbi müdafiə paktı imzalandı. Belədən hərbi müdafiə paktı. Bu paktda yazılmışdı ki, ermənilər də, yəni Ermənistan da 2 həftə ərzində bu paktda qoşula bilər. Bir yerdə Denikin təhlükəsindən qoruyan ölkəmizi. Amma ermənilər nəinki bu paktda qoşulmadılar. Onlar gizlicə Denikinlə müqavilə bağladılar və Azərbaycana qarşı olmaz burdan. Mən işimi görürəm. Lütfən icazə verin, işimi görürəm. Cəmaatı görmürəm bu məsələdə. Cəmaatı da professoru görmək istəyir. Görürəm. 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 Ermənilər yeni bir xəyanətə əl attı. 20-ci il Novruz bayramı ərəfəsində ermənilər Qarabağda, Şuşada qiyam qaldırdılar. Sonra Əsgəran qalasını tutdular. Xəyanət idi bu. Çünki bu tərəfdən
şimaldan həm Rusiyanın, həm Denikinin təhlükəsi get-gedə artırdı. Yeni bir xəyanət elədilər, amma o sazışını bağlamağa məcbur oldular. Bax, belə çətinliklər özünü göstərirdi. Buna baxmayaraq, Azərbaycan Cumhuriyyəti fəaliyyətini əzimkarlıqla davam etdirirdi. Ancaq Rusiya, dediyim kimi, Azərbaycanın müstəqilliyini tanımaq istəmirdi və onun müstəqilliyini aradan qaldırmaq üçün müxtəlif həm ölkənin daxilində Komünist Partiyası yaranmışdır, fevral ayında 20-ci ildə onların vasitəsilə, başqa qüvvələrin vasitəsilə Azərbaycan Cumhuriyyətinin süqutuna çalışırdılar. Bu, əlbəttə, proses gedirdi, bunu Cumhuriyyət liderləri bilirdi, müqavimət göstərməyə çalışırdı, amma güc fərqli idi. Yəni, Rusiyanın gücü qat-qat Azərbaycandan çox idi. Ona görə 20-ci il aprel ayının 27-sində Rusiyanın 11-ci ordusu Azərbaycanın sərhədlərini gündüz saat 12-də keçəndən sonra Azərbaycan ordusu o 11-ci orduya, Rus ordusuna müqavimət göstərməkdən göstərə bilmədi. Və bilirdi ki, bu çətin olacaq, böyük içkilər olacaq. Ona görə də müqavimət göstərmək üçün düzdür, müəyyən qüvvələr vuruşublar, döyüşüblər, igidlər göstəriblər, amma ümumiyyətlə onun qarşısını almaq mümkün olmadı. O biri tərəfdən də Komünist Partiyasının nümayəndələri parlamentə ultimatum verdilər ki, siz hakimiyyəti bolşeviklərə təhvil verməlisiniz. Çox müzakirə, gərgin vardıqdan sonra 7 şərtlə parlament hakimiyyətin bolşeviklərə verilməsinə razı oldu aprel ayının 27-sində. Amma əsas şərt də o idi ki, Azərbaycanın müstəqilliyi saxlanmalıdır. Və nəhayət 28-ci artıq 11-ci ordu Bakını tam işgal elədi. Sonra bir yalancı telegram vurdular, müvəqqəti Hərbi İnqilab Komitəsi deyilən Azərbaycanın yeni hökuməti ki, güya 11-ci ordunun gəlməsinə xahiş edirlər, dəvət edirlər. Halbuki artıq Azərbaycan Bakı işgal olunmuşdur. Və belə bir proseslər gedirdi, əlbəttə çətin idi. Ancaq bu, ondan sonra Azərbaycanda Gəncə qiyamı başlayırdı. Orada da xalqımız 10.000-ə qədər şəhid verdi. Müstəqilliyini qorumaq üçün çox cəhdlər elədi, amma qüvvələr nisbəti fərqli idi, mümkün deyildi. Ona görə Azərbaycan Xalq Cümhuriyyəti sübuta uğradı, amma buna baxmayaraq tarixdə Böyük bir səhifələr, şanlı səhifələr yazdı. Bir iki kəlmə onun etdiyi quruculuq işlərini nə deməliyəm? Cəhvələn Azərbaycanın o vaxt dövlət atributları təsdiq olmuşdu. O cümlədən bizim bayrağımız o vaxt təsdiq olunmuşdu. O zaman Azərbaycan dili dövlət dili kimi hər yerdə dövlət idarələrində, məktəblərdə işlənməsi qərarı verilmişdi. İlk dəfə olaraq Şərqdə və ümumiyyətlə bəzi hətta Avropa ölkələrində də o zaman qadınlara belə hüquq verilməmişdi. Cumhuriyyət elə bir hüquq verdi ki, qadınlarla kişilərin seçkilərdə iştirak eləmək, seçilmək, seçmək hüququ var. Bunu elədi. Başqa çox ciddi işlər görə bildi. Əlbəttə, bunlar bizim tariximizin şanlı səhifələridir, uğurlardır, Bakı Universitetini yarattı və s. Ancaq süquttan sonra Cumhuriyyət Azərbaycanda bəli böyük qətliamlar həyata keçirdi. Çoxlu şəhidlər verdi xalqımız. Bütün bunlara baxmayaraq xalqımız öz azadlıq əqidəsindən, əzmindən heç vaxtı geri çəkinməmişdi. Mübarizə davam edirdi və nəhayət bu mübarizə 80-ci ilə axırları, 90-cı ilə əvvəllərində çox böyük vüsət aldı. Dünya müqayisəsində xüsusilə seçilən bir mübarizə başladı Azərbaycanda və bunun nəticəsi olaraq məhz 91-ci il 18-ci oktyabr tarixində
Azərbaycanın dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul olundu və bununla da bütün dünya Azərbaycanı müstəqil dövlət kimi tanıdı. BMT 92-ci ilin mart ayının 2-sində Azərbaycanı bərabər hüquqlu dövlət kimi öz sıralarına qəbul edir. Əlbəttə, bu Azərbaycan xalqının çox böyük tələbəsi idi. Bütün Cümhuriyyət xadimlərinin, Məhəmməd Əmin Rəsulzadə başda olmaqla arzularının bir daha həyata keçməsi təmin olundu. Əlbəttə, burada çox adamların xidmətləri var idi. Xüsusilə Al cəbhəsi o vaxt yaranmışdı Əbülfəz Elçi Bəyin rəhbəri ilə. Onun böyük xalqın o hərəkatının, Milli Azad hərəkatının bu müstəqilliyin əldə edilməsində böyük rol oldu. O cümlədən parlamentin daxilində istiqlalçı deputatların apardığı əzimkar, ardıcıl, cəsarətli mübarizəsi bu işdə xüsusi rol oynadı. Və mən bir günləri sevinirəm ki, həmin müstəqilliyin əldə edilməsində müstəsna xidmətləri olan insanlar bu gündə bəziləri, Allah rəhmət eləsin, həyatını dəyişib, amma bəziləri inşallah yaşayır, yaradır və mübarizə aparır. Onlardan bir neçəsi də Azərbaycan Xalq Hərəkatının təsisçilərindən, üzvlərindəndir. Günləri burada da oturublar. Onları gəlin alqışlayaq. Mən görürəm sədir durub ayağa. İndi mən bilirəm, mən indi bəzi şeyləri dedim. Vaxt məhduddur, amma çıxışlar yəqin ki, mənim danışdığım dəqiqələrdən daha çox olacaq, bizdə belə şeylər olur. Ancaq bir şey deməliyəm. Müstəqillik əldə edildikdən sonra cəmi bir il milli hakimiyyət oldu. Sonra isə həmin xarici, xüsusilə Rusiya kəşfiyyatının hazırladığı təxribatçı plan əsasında və daxili xəyanətkarların iştirakı ilə Azərbaycanın milli hakimiyyəti devrildi. Azərbaycana məhz Rusiyanın təsiri altında olan, Rusiyanın istəyi ilə fəaliyyət göstərən antimilli bir hakimiyyət bərqərar oldu. Və ona görə də bu xalq hərəkatı yaranır. Ona görə də başqa demokratik təsisatlar yaradılıb ki, bu antimilli hakimiyyətin aradan qalxmasına nail olmaq mümkün olsun. Bu yolda həm Azərbaycan Xalq Hərəkatına, həm də bütün demokratik qüvvələrə uğurlar arz edirəm. Onlara ulu Məhəmməd Əmin Rəsulzadənin və onun silahdaşlarının ruhunu şad eləmək üçün bu mübarizəni zəfərlə başa çatdırmağa səsləyirəm və uğurlar arz edirəm. Hamıya da yaxşı rifah, gözəl həyat arzulayıram.